Dostlar, salam. Hardasa bir ay bundan qabaqdan etibarən fikir verdim ki, Türkiyədən mənim profilimə çox girənlər, abunə olanlar, şəxsi ismaricə sual verib təşəkkür eləyənlər və videonun altına sual verənlər çoxalıb. Yəni Türkiyəli izləyicilərimin sayı çoxalıb. Yəqin ki, hansısa bir videom düşüb kəşfədə. Bu onların mənə olan dəstəyidir. Amma son 2 həftədir ki, mənim burada paylaşdığım videolar baxılmır. Ağcaqanad qarışqa dərmanı soruşurdunuz, çəkib göstərdim. Heç 1000 baxış belə toplanmayıb. Niyə? Çünki şikayət olunur videolarım. Məni özünə rəqib hesab edənlər onu götürüb şikayət edirlər. Hamının pulla dediyi, hamının pulla satdığı dərmanları, bilikləri mən sizə pulsuz deyirəm. Təmənnasız. Nəticəsi də nədir? Məni şikayət edirlər.